bugünkü müzakirə çıxarılmış mövzu həddən artıq geniş və uzun bir vaxt tələb edən bir mövzudur. Amma mən 2010-cu ildə Azərbaycan iqtidarının siyasətinə rəhbərlik edən və bu siyasəti icra edən Prezident Administrasiyasının rəhbəri Ramiz Mehdiyevin 2008-ci ildə nəşr edilən Gələcəyin strategiyası mənləşdirəcək modernləşmə xətti adlı məqaləsinə deməli bir kitab həsrləmişəm. Bu kitabda mən iqtidarın həyata keçirdiyi islahatlar, seçdiyi şuarlar, konsepsiyalar, o cümlədən xalqa, millətə yanaşması ilə bağlı dünyada mövcud olan fəlsəfi təlimlər, siyasi, ictimai nəzərlər arasında şərh yazmışam, o cümlədən dünyada demokratikləşmə təcrübəsinə istinad eləmişəm. 560 səhifəli bu səhifə kitabdır və bu kitabda mən sübut eləmişəm ki, Azərbaycan iqtidarı Azərbaycanda neototalitar bir cəmiyyət yaratmaqla məşğuldur və bu cəmiyyəti necə yaradırlar və bu cəmiyyət Azərbaycan xalqına hansı problemlər gətirirlər, bu məsələ haqqında söhbətimin ikinci hissəsində sizə deyəcəm. Hörmətli seçicilər, vətəndaş cəmiyyəti biz deyəndə birinci növbədə fikirləşməli ki, vətəndaş kimdir? Vətəndaş sosial-iqtisadi cəhətdən təmin olunmuş, siyasi hüquqlarından maneəsiz istifadə edə bilən azad bir insan deməkdir. Əgər bugün Azərbaycanda orta əmək haqqı istehlak zənbilindən belə azdırsa, əgər bugün Azərbaycan vətəndaşlarının böyük əksəriyyəti evsizsizdə, işsizdirsə və heç bir vətəndaş maneəsiz olaraq konstitusiyada nəzərdə tutmuş hüquqlarını azad şəkildə icra edə bilmirsə, onda biz nə vətəndaşdan danışa bilərik, nə də vətəndaş cəmiyyətindən. Bəs Azərbaycan cəmiyyəti necə bu vəziyyətə düşüb? Əsas səbəblərdən birini diqqətinizə çatdırmaq istəyirəm. 1816-cı ildə Amerika konstitusiyasının banilərindən biri Jefferson Taylor'a yazdığı məktubda belə yazıb. Mən belə hesab edirəm ki, banklar daimi olduqlardan daha çox bizim azadlığımız üçün təhlükəlidir. Onlar artıq pul aristokratiyasını yaradıblar və heç bir vəclə hökumətə imkan verməyəcəklər. Hörmətli seçicilər, Azərbaycanda aparılan səhv maliyyə kredit siyasəti nəticəsində uzun illər neft kontraktından sonra Azərbaycana gələn nəhəng maliyyə vəsaitləri bir neçə adamın əlinə toplanıb, faktiki olaraq Azərbaycanda pul aristokratiyası yaradılıb. Belə aristokratiya olan ölkədə nə demokratikləşmədən, nə də dövlətin effektiv fəaliyyətindən danışmaq olmaz. Məsələn, bir nümunə deyim. Azərbaycanın fəaliyyətdə olan prezidentinin xalqın nəfinə verdiyi heç bir sərəncam icra olunmur. Amma xalqın əleyhinə verdiyi sərəncamlar, o sərəncamlar elan olunmamışdan 2-3 gün qabaq artıq məmurlar onu icra eləməyə başlayırlar. Bu da onu göstərir ki, pul aristokratiyası Azərbaycanda demokratikləşməyə imkan verə bilməz. Roma quldarlıq dövlətini təhlil edərkən Engels deyir ki, pul magistrləri bu pulları kəndlərdə var-yoxdan çıxmış adamların torpaqlarını almağa sərf edirlər. Və həmin kəndlilərin çoxu nökər kimi işlədirlər. Nəticədə İtaliya boşalıb. Bu yaxınlarda istifadəsi torpaqların geri alınması ilə bağlı prezidentin sərəncamından sonra Allah şükür Paşazadə Dəvəti rayonundan 1800 hektar torpağı geri qaytarıb. 2-3 gün bundan qabaq mən Xaçmazdayam, orada mənə bir yer göstərdilər, 100 hektara yaxın torpaq sahəsi, Allah şükür Paşazadə alma bağı da özdə hamısı da yeni dəyişilmiş alma bağı, meyvələrdən ibarət. İndi mən sual verirəm, bu torpaqlar Bakıda oturan, nazirlərin, komitə sədrlərinin, o cümlədən dini qurumun başçısının əlinə necə keçib? Necə olur ki, kəndli öz torpağını becərə bilmir, amma onu kimsə nökər kimi gətirir, orada işlədir. Deməli, bu maliyyə kredit siyasəti nəticəsində oğurlanmış pullar, bir ələ toplanmış pullar həmin torpaqların alınmasına sərf edir və həmin torpaqları da demək olar ki, kəndlilər də orada nökər kimi işlədirlər. Belə bir cəmiyyətdə, vətəndaş cəmiyyətindən, demokratiyadan danışmaq mənə elə gərək gülüşdür. Çox maraqlıdır ki, nə fikir deyirsən, Əli Əhmədov dərhal bu yalandır. Əvvəla istehlak zənbili deyirsiniz ki, 100 neçə manat müəyyən olur. Siz o 100 neçə manatla Azərbaycanda bazara getsək, cəmisi 3-4 günlük ərzaq ala bilərsiniz. Yəni, sizin o istehlak zənbilinə qoyduğunuz qiymət real bazar qiymətlərinə uyğun deyil. Sizin özünüzün uydurduğunuz qiymətlərdir.
O ki qaldı prezidentin doğrudan da daha doğrusu hökumətin prezidentin xalqın xeyrinə verilən qərarlar icra olunmaması, bu qeyri-qanuni tikililərin özəlləşdirilməsi ilə bağlı, rəsmiləşdirilməsi ilə bağlı keçən prezident seçkiləndə sərəncam vermişdi prezident. Özünüz dediniz ki, parlamentə gələndə o sərəncam yolda itib və 5 ildir də o sərəncamı tapan yoxdur. Bu bir. İkincisi, necə olur ki, Azərbaycan hökuməti neft şirkətinin, Şah Dəniz kompleksinin və digər məsələlərin, o cümlə Bakıya icra hakimiyyətinin dövləti olan borcunu silə bilir. Amma özünü öldürmək həddində olan bir vətəndaşın 5000 dollarlıq, 3000 dollarlıq, 10000 dollarlıq borcunu silə bilmir. Bu nə deməkdir? Bu onu göstərmir ki, Azərbaycan hakimiyyətinin siyasətində heç də vətəndaşa qayğı birinci yerdə durmur. Bugün Azərbaycanda bu bankların apardığı bu kələkbazlığın hesabına ailələr dağılır. İnsanlar evlərin dəyər dəyməzinə satır. İş adamları özünü öldürür. Heç kəs bu vətəndaşın qayğısına qalıb buna sahib çıxmaq istəmir. Amma neft şirkəti, baxmayaraq ki, dövlət büdcəsinin 90%-ni təmin edir, onun borclarını hökumət silir. Hansı əsasda bunu edirsiniz? Hansı qanuni əsasdan siz bu addımları atırsınız?